При ДЦП массаж вещь очень полезная. Для чего? Для поддержания, скажем так, нормального тонуса мышц. Основная проблема при детском церебральном параличе с точки зрения медицины – это неправильный тонус мышечный, спастика, так называемая спастика. Это когда мышцы находятся, когда мышцы находятся в напряжении, причем чем старше ребенок, тем это напряжение усиливается. И, скажем так, уже в более старшем продвинутом возрасте спастика может быть настолько сильной, что она может сломать кости. Да, вот чтобы этого не происходило, необходим ежедневный массаж, причем не по одному разу. Вопрос, лечит ли это? К сожалению, нет. Это не лечит, это поддерживает. То есть это вещь, которая необходима для поддержания более или менее нормального функционирования такого человека. Используем ли мы в нашей практике массаж? Мы его не используем именно потому, что он не лечит. То есть наши все методики, они направлены на восстановление, а не на поддержание. То есть, собственно, если мы можем, конечно, поддерживать, но это совсем не эти дети, это совсем другие варианты и, в общем, там как бы отдельная история. Поэтому мы массаж, такой вот классический массаж, мы не используем, мы используем только то, что может реально помочь. Bizim mərkəzində biz massaj eləmirik. Ona görə ki, massaj xalq bərpa eləmir. O ancaq poddirşka verir. Ona kömək görə kömək eləyir. Bəli. Niyə? Ona görə ki, massaj niyə lazımdır? Əzələrin tonusu o aradan qaldırır. Və xalq arasında belə uşaqlara bu massaj niyə lazımdır ki? O kömək eləyir ki, ağrı götürmək üçün. Və gündə bir neçə dəfə məsləhətli bu massaj eləməyə ki, əzələr tonusu azalsın. Və yaş böyüdəcəkcə, əgər uşaq böyük olanda, bu tonusdur, ondan da artıq olur və sümüklə də sındıracaq. Ona görə bu yəni, tonus o qədər güclü olur ki, hətta sümüyünü sındıra bilər. Bəli. Yəni, qol qırıla bilər uşağı, sına bilər, ayağı sına bilər. Bəli, ona görə masaj prosta kömək kimi o lazımdır ki, o olmasın. Amma bu müalicə deyil. Ona görə biz bizim centrdə masaj kimi, müalicə kimi istifadə eləmirik. Çox gözəl, əziz tamaşaçılarımız. Baxın, müxtəlif psixologiya mərkəzləri var, uşaq inkişaf mərkəzləri var. Yəni, psixologiya mərkəzlərində ayrıca şöbələr var ki, varmı? Bakıda da var, çox var. Azərbaycanda da var və bütün ölkələrdə də var. Bu tip uşaqların müalicəsi ilə məşğul olurlar. Amma böyük əksəriyyəti, gəlin etiraf edək ki, qapını açıb içəri girən kimi birinci uşaqlara göndərirlər. Masaja. Düz deyirəm, Yelena xanım. Masajdan başlayırlar. Yəni, masajın bu tip xəstəlikləri sağaltmağı ilə bağlı heç bir effekt və heç bir metodika yoxdur ki, masaj onu sağaldacaq. Yusifa xanım da söylədi ki, masaj ona yalnız və yalnız kömək edə bilər. Yəni, əzələ tonusunu aşağı salmaq üçün. Amma ehtiyatlı olun, sizi aldatmasınlar və havayı yerə müəyyən deyək ki, mərkəzlər sizdən artıq ödənişlər almasınlar. Masajla sənin uşağını biz sağaldacaq. Yəni, inanmayın bunlara, əziz tamaşaçılarımız, hörmətli valideynlər. İndi internet əsridir, hər şeyi öyrənmək mümkündür. YouTube kanallarına hər daim daxil ola bilirsiniz. Hər birinizin əlinizdə bu telefon var. Varmı, analar? Var. Hərənizin əlinizdə bir telefon yoxdur, bir neçə telefon var. O telefonla seriala baxınca, o telefonda mağazalara girib baxınca, əgər övladınızda belə bir problem varsa, bir dəfə də daxil olun Ber David Mərkəzinin YouTube kanalına. Mən heç nə demirəm sizə, sadəcə olaraq özünüz daxil olun, oradakı anaların danışıqlarını dinleyin, qulaq asın, baxın, görün uşaqlar necə müalicə olunub, necə diaqnozu götürülüb, necə o uşaqlar məktəbə gediblər, necə o uşaqlar məktəbi qurtarıblar, sonra universitetə daxil olublar. Yəni, ünvanını mən sizə söylüyürəm, amma ardını siz özünüz araşdırın. Araşdırın, məsləhət biləcəksinizsə, o ünvana gedəcəksiniz. Yox, məsləhət bilməyəcəksinizsə, yenə sizin öz təbirinizdir. Telefon nömrəsini diqqətinizə çatdırıram. Zəng edin, maraqlanın. 055-627-3770. Bu, Ber David Mərkəzinin Bakıda açılan filialıdır. Məsələn, İzrailə getmək çox çətindir, bilirsiniz. İzrailə getməyəcəksiniz. Amma onlar Bakıdadılar. Nə qədər Bakıdadılar, onu da bilmirik. Düzdür, məhz tamaşaçılarımız. Bəlkə
bir müddətdən sonra qayıdacaqlar, sözsüz ki, qayıdacaqlar öz elinə, obasına, ölkəsinə. Amma nə qədər ki, buradadır, istifadə edək, maksimum dərəcədə istifadə edək.